İyunun 20-sində Binəqədi rayon polis idarəsində AXCP fəalı Paşa Dadaşzadəyə şifahi xəbərdarlıq edilərək azad buraxıblar. Bu barədə AXCP sədrinin müavini Gözəl Bayramlı məlumat verib. Onun sözlərinə görə fəal dünən axşam saatlarında evindən polisə aparılmışdı. Stat. Paşa Dadaşzadə Facebookda hüquq mühafizə orqanlarının və digər hökumət qurumlarının kəskin tənqidi əks olunan video yayıb. Polis də bu video barədə soruşublar və təqsib verməsini tövsiyə ediblər. Ona şifahi xəbərdarlıq edilərək azad buraxıblar. Öz növbəsində rəsmi qurumlar Paşa Dadaşzadənin saxlanılması barədə hələ məlumat yaymayıblar.